Hamıya məlum olduğu kimi, ölkəmizdə koronavirus infeksiyasının yayılmasının qarşısını alması məqsədilə Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarı ilə həyata keçirilən təxirəsalınmaz tədbirlər çərçivəsində bütün təhsil müəssisələrində, məktəblərdə olduğu kimi, məktəbə qədər təhsil müəssisələrində də təlim-tərbiyə prosesi dayandırılıb. 1 May 2020-ci il tarixli sərəncamə əsasən, ölkəmizdə mayın 4-dən 31-nə dək müddəti uzadılan xüsusi karantin rejimi ilə əlaqədar bağçalarda tərbiyəçi müəllimlər valideynlərlə, uşaqlarla onlayn qaydada əlaqə saxlayır, gündəlik tapşırıqlar verirlər. 95 yerli şəhər üsali körpələr ev uşaq bağçasının kollektivi də ilk gündən onlayn qaydada təlim-tərbiyə prosesini uğurla icra edirlər. Tərbiyəçi müəllimlərin, valideyn komitəsinin üzvlərinin, körpə vidanların iştirakı ilə keçirilən onlayn görüş də bu dediklərimizin əyani sübutudur. Bağça müdiri Qazax rayonunda az yaşlı körpələrin sağlam, hər tərəfli və düzgün böyüməsi, təlim tərbiyə olunması, yeni uşaq bağçalarının tikilməsini, əsaslı şəkildə təmir olunaraq yenidən qurulmasını, müasir inventar və avadanlıqlarla təmin edilməsini, ölkə başçısının və rayon rəhbərliyinin gələcəyimiz olan uşaqları göstərilən qayğısı kimi qeyd edib. Bugün bağçalarda yaradılan şəraitlə yanaşı, uşaqların keyfiyyətli ərzaq təminatı ilə təmin olunmasının və körpələrə göstərilən qayğının da daim nəzarətdə saxlandığını vurğulayıb. İstər rəhbərlik etdiyi 3 saylı körpələr ev uşaq bağçasında, istərsə də rayonda fəaliyyət göstərən digər bağçalarda yaradılan yüksək şəraitə görə kollektiv adından Qazax rayon icra hakimiyyətinin başçısı Rəcəb Babaşova sonsuz təşəkkürünü çatdırıb. Tərbiyəçi müəllimlərdən Kəmalə Sanayeva, Təranə Hacıyeva, Yetər Yusifova, Pərin Məmmədli xüsusi karantin rejimi dövründə gördükləri işlərdən danışıblar. Uşaqlarla mütəmadi olaraq əlaqə saxladıqlarını, evdə qal, bağçam üçün çox darıxmışam adlı, eləcə də Ulu Öndər Heydər Əliyevin anadan olmasının 97-ci il dönümünə həsr olmuş video çarxlar hazırladıqlarını qeyd ediblər. Görüşdə balaca fidanlara da söz verildi. Əvvəlcə hazırladıqları video çarx nümayiş olunub. Sonra uşaqlar bir-birinə rəngarəng şeirlər söyləyiblər. Sakit ol mənəmlim, bir de gölüm aa. Evde kal, oynamaktan kalma. Benim ağrım senin.